ABŞ sanksiyalara düşə biləcək Rusiya rəsmilərinin siyasını açıqlayıb. Kreml hesabatı Konqresə yanvarın 29-da təqdim olunub. Məlumata görə, siyahıya ümumilikdə 114 aparıcı siyasətçi və hökumətə yaxın olan 96 iş adamının adı daxil edilib. Yüksək vəzifəli rəsmilərdən Xarici İşlər Naziri Sergey Lavrov, Başnazir Dmitri Medvedev, Müdafiə Naziri Sergey Şoygu, Kremlin sözçüsü Dmitri Peskov, Rosneftin rəhbəri Igor Sechin, Gazprom şirkətinin rəhbəri Alexey Miller və Sberbankın rəhbəri German Grefin də adları siyahıdadır. Mümkün sanksiya siyasında Rusiyadakı azərbaycanlı milyarderlərdən Araz Ağalarov, Fərhad Əhmədov, Qod Nisanov, Zarax İliyev və Vahid Ələkbərovun adları var. Rusiyada məşhur iş adamlarındansa Alişir Usmanov, Roman Abramovic, Süleyman Kərimov və Kaspirsk Klubun banisi Yuçin Kaspirsk kimi şəxslərin adları ABŞ-ın mümkün sanksiyalar siyasındadır. Hələlik Rusiyanın bu hesabata cavabı tam açıqlanmayıb. Kremlin sözçüsü Dmitri Peskov təkcə onu deyib ki, yalnız sənədi araşdırdıqdan sonra qərar veriləcək. Orada hamının familiyası var. Ona görə də burada nədənsə danışmağa dəyməz. Bu, ümumi bir yanaşmadır. Ona da diqqət yetirmək olar ki, de-facto hamımızı ABŞ-ın düşmənləri adlandırıblar. Bu sanksiyalara əsas səbəb kimi Moskvanın ABŞ-da keçirilən prezident seçkilərinə mümkün müdaxiləsi və Ukrayna ərazisinin işğalı göstərilir.